Nəhayət ki, 19 sentyabr 2023-cü ildə saat 13:00 radələrində yuxarı komandanlıqdan kütləvi atəş zərbələrinin endirilməsi ilə bağlı tapşırıq qəbul olunmuşdur. Öncədən aşkar olunmuş hədəflər məhv olundu. Düşmən qoşunları darmadağın edildi. Piyada qoşunlarının hərəkətinə mane olan postlar məhv olundu. Qoşunlarımızın, səbəb bölmələrimizin hərəkətini təmin etmək məqsədi ilə kiçik qruplarımızı düşmənin mina sahəsindən keçirərək düşmən üzərinə yönəldirdik. Bayraqdarlar bir nömrəli döyüşə hazır vəziyyətdə gətirilərək təyin olunmuş aerodromlar üzrə qalxışlarını yerinə yetirdi. Düşmənin terror qruplarına, zirehli texnikalarına kütləvi zərbələr yerinə yetirdi. Və bu zərbələr nəticəsində düşmən terror qrupları olduqları yerləri tərk edərək qaçışmağa, bütün texnikalarını orada buraxıb qaçmağa başladılar. Əsasən, yaşayış məntəqələrinə və qəbristanlıqlara yaxınlaşma istiqamətlərində meşəlik ərazilərin, əsas magistral yolların, ümumilikdə təmas xətti 2 km genişliyində 100 km-ə yaxın ərazinin minalanması barədə də Azərbaycan Respublikası Müdafiə Nazirliyinin rəhbərliyində dəqiq kəşfiyyat məlumatları var idi. Cənub Ali Baş Komandan tərəfindən bizim o gözlədiyimiz o komanda artıq bizə verildi ki, Azərbaycan ordusu antiterror əməliyyat keçirsin, düşmənin mühəndis cəhətdən meşələndiyi terror yuvaları məhv olsun və onlar Azərbaycan ərazisindən tam şəkildə çıxarılsınlar. Təxminən bir yarım saat düşmən müqavimət göstərməyə cəhd göstərdi. Lakin komanda bölmələrinin, Azərbaycan ordusunun digər bölmələrinin qarşısında ola tab gətirilməyər, dərə boşluqlarından, kolluqlardan, digər yerlərdən artıq geriyə doğru qaçmağa başladılar. Ərazinin cığırlarından, yamazlarına istifadə edərək kəndin yüksəkliyinə çıxdıq. Düşmənin bir divizyonu məhv edildi. Onlar öz sursatlarını, texnikalarını atıb qaçdılar. Əməliyyat zamanı 90-dan çox döyüş mövqeyi bölmələrimizin nəzarətinə keçdi. Eyni zamanda Ermənistan Silahlı Qüvvələrinə məxsus xeyli sayda hərbi təyanatlı avtomobil, artilleriya qurğusu, minatan, zenit raket qurğusu, Martira radioelektron mübarizə stansiyası və digər hərbi təyanatlı vasitələri zərərsizləşdirildi. Bu əməliyyat zamanı düşmənə məxsus canlı qüvvə, texnikalar, yanacaq sürtkü materialları anbarı, silah anbarları hərbi hissəmiz tərəfindən Su-25 sərələri ilə məhv olundu. Texniki heyət olaraq da öz üzərimizə düşən bütün tapşırıqları təyyarələrin uçuşa hazırlanması təlimatlarında göstərilən vaxtdan 2 dəfə və hətta 3 dəfədən artıq daha tez təyyarələri döyüşə hazırladıq. Bu da təyyarəçilərimizin döyüşə vaxtında və dəqiq uçaraq tapşırığı yerinə yetirməyə imkan verildi. Antiterror əməliyyatı ordumuzun bölmələri tərəfindən geniş cəbhədə və iti sürətli keçirildi. Bölmələr qısa müddətdə ön xəttdəki döyüş mövqələrini ələ keçirərək sürətlə düşmən müdafiəsinin dərinliyinə irəlilədi. Əməliyyatın günorta saatlarında və əlverişsiz hava şəraitində keçirilməsi qanunsuz erməni silahlı qruplaşmalarına məxsus bütün hərbi infrastruktur obyektlərinə, atəş və döyüş mövqələrinə eyni vaxtda güclü aviasiya, raket və atəş zərbələrinin endirilməsi şok effekti yaratmış və qəfilliyi təmin eləmişdi. Gördüyünüz mövqeylə düşmənin canlı qüvvəsi var idi. Həmin o aşağıda çay
vasitəsilə yuxarı meşə istiqamətinə qalxaraq düşmənin canlı qüvvəsi məhv edərək postlarını ələ keçirdik. Və bu kətdə olan mülki sakinlərin kətdən çıxmaları üçün əlverişli şərait bütünlükdə idarəetmə sisteminin sıradan çıxarılması düşmən qüvvələrini iflic vəziyyətinə salmışdı. Bölmələrimizin eyni vaxtda 13 istiqamətdən hücuma keçməsi Ermənistan Silahlı Birləşmələri Qalıqlarının komandanlığını və separatçı rejimin hərbi rəhbərliyini çaşdırmış və qərarsızlığına səbəb olmuşdu. Bölmələrimizin sürətlə irəliləyərək əsas kommunikasiya yollarını, xüsusilə də Ağdərə-Xan kəndi, Xocavənd-Xan kəndi yollarını nəzarətə götürməsi düşməni manevr imkanlarından məhrum eləmişdi. Antiterror əməliyyatı zamanı Azərbaycan Respublikası Müdafiə Nazirliyi Azərbaycanın Qarabağ bölgəsində yerləşən Ermənistan Silahlı Birləşmələrinin qalıqlarını və qeyri-qanuni erməni silahlı dəstələrini dəfələrlə silahı yerə qoymağa və təslim olmağa çağırırdı. Yetəşkən oxam istəyəcək, arxayın düşəkik, muqın. Yalnız bu halda antiterror əməliyyatının dayandırılacağını bəyan edirdi. Təslim ol, at silahı. Antiterror əməliyyatından sonra bir daha məlum oldu ki, çoxlu sayda silah-sursat mülki obyektlərə, ferma, zavod və yaşayış məntəqələrinə yığılaraq təxribatların törədilməsinə hazırlıq görülürmüş. Qarşı tərəfə məxsus hərbi hissələrdən və digər obyektlərdə mövcud olan xeyli sayda silah-sursat və hərbi təyinatlı texnika müsadirə olunaraq ordumuza məxsus anbarlara yığıldı. Döyüşçülərimizin yüksək əhval ruhiyyəsi sayəsində və mükəmməl planlama sayəsində biz 23 saat kimi qısa bir müddətdə düşməni ağ bayraq qaldırmağa məcbur edə bildik. Antiterror əməliyyatı zamanı ərazilərimizdə olan mülki ermənilər Azərbaycan ordusunun hərbi qulluqçularına yaxınlaşaraq onlardan kömək istəyirdilər. Hərbi qulluqçularımız dərhal köməyə ehtiyacı olan mülki erməniləri ərazidən təxliyə eləyərək onları hərbi hospitallara yerləşdirir, lazımi yardımı göstərirdilər. Antiterror əməliyyatı zamanı həyata keçirilən informasiya təminatı tədbirlərinə də toxunmaq istərdik. Antiterror əməliyyatının unikallığı ilə yanaşı, onun informasiya təminatı da yüksək səviyyədə həyata keçirilmişdir. Ermənistan hərbi siyasi rəhbərliyinin dünya ictimaiyyətinə yanlış rəy formalaşdırmaq məqsədi ilə tirajladığı dezinformasiyalar vaxtında və operativ qaydada dəf olundu. Aidiyyatı dövlət qurumları tərəfindən 11 briefing, 46 press release, 51 sosial media paylaşımı, 3 sorğu cavablandırılması və 20 video kontent olmaqla ümumilikdə 131 kommunikasiya fəaliyyəti icra edildi. Ermənistanın informasiya məkanında yaydığı fake məlumatlar və dezinformasiyalar Müdafiə Nazirliyi və digər dövlət qurumlarının kommunikasiya fəaliyyəti nəticəsində vaxtında aşkar olunaraq döyüş səhnəsində baş verən reallıqlar ictimaiyyətə çatdırıldı və Azərbaycana qarşı aparılan informasiya, eləcə də psixoloji əməliyyatlar tamamilə uğursuz oldu. Azərbaycan ordusu tərəfindən qanunsuz silahlı qruplaşmaların təksilah edilməsi və separatçı rejimin ləğvi nəticəsində Qarabağ iqtisadi rayonu üzərində Azərbaycanın suverenliyi tam bərpa olunmuşdur. Ey millətimin qeyrəti, ey sevgili ordu, sən qurtardın bu bəladan ulu yurdu. Sən qurtardın bizi xain yağlardan, ağlar analar qurtuldu ağlardan. Salam əskər! İblisləri cənnət Qarabağdan qovdun, düşmən gözünü mərmilərinlə ovdun. Qoş, intiqam al tarixi düşmənlərimizdən.
Qov yırtıcı bayquşları gülşənlərimizdən. Vur, hər vuruşun bir quduzu torpağa sərsin. Min fitnə saçan ölməli bir tayfa gəbərsin. Vur, qəlbimizin ağrısı çıxsın canımızdan. Çıxsın çalağanlar can Azərbaycanımızdan. Uğrunda ölən canlı şəhidlər səni səslər. Nakam gedən imanlı şəhidlər səni səslər. Matəmli çiçəklər səni, güllər səni səslər. Elli ilə didərgün düşən ellər səni səslər.